Özünə məşğulluq proqramı çərçivəsində vətəndaşlara mal və materiallar formasında aktivlərin verilməsi prosesi davam edir. Bu dəfə Sumqayıt şəhəri və Xaçmaz rayonunda proqrama cəlb olunanlara aktivlər təqdim edilib. Həmçinin verilən aktivlərin keyfiyyəti yoxlanılıb. Prosesdə əməkdaşımız Aynürə Əliyeva da iştirak edib, onun süjetini izləyək. Özünə məşğulluq proqramına əhalinin əsasən sosial cəhətdən həssas qrupları cəlb olunur. İlkin mərhələdə müraciət edən şəxsin proqrama uyğunluğu yoxlanır. Bundan sonra o 32 saatlıq təlimlərə qoşulur. Sonda isə aktivlərlə təmin edilir. Bu il ərzində proqrama 7441 nəfər cəlb olunub. Onlardan 4636 nəfəri aktivlərlə təmin edilib. Bunlardan biri də Sumqayıt şəhər sakini Mirkamil Heydarovdur. O uzun müddətli iş axtarışından sonra özünə məşğulluğa müraciət edib və müsbət cavab alıb. İş axtarırdım, məşğulluq idarəsinə müraciət edədim. Sağ olsun ki, dövlətimiz belə şərait yaratdı bizlər ki, biz də xalqımızın qulluğunda hazırıq hər zaman. Yəni, əlimizdən gələni şəraiti yaratmışıq ki, insanlar razı geçsin bundan. Digər bir qəhrəmanımız isə Sumqayıt şəhər sakini Aytən Məmmədovadır. Dərziliyi bacarsa da, indiyə də bunun üçün lazım olan avadanlığı əldə edə bilməyib. 2 ildən artıq idi ki, məşğulluq mərkəzinə müraciət eləmişdim iş üçün. Müxtəlif işlər təklif olunurdu, sadəcə mənim ailə vəziyyətimə görə işləri qəbul eləyə bilmirdim. Və mən ora bildirdim ki, mən dərzili işini bacarıram, buna görə mənə köməklik olunsun. Məni tədris kurslarına yazdılar və orada imtihanlardan uğurla keçdim. Keçdikdən sonra babadanlıqlarla təchiz olundum. Artıq öz işimi qurmuşam, öz işimin sahibkarıyam. Əli Nəbiyev isə Qarabağ əlidir. Otaqda kəsimi üçün aparatla təmin olunub. Artıq bir ildir ki, ailəsini bu işlə dolandırır. İmkan olmuyor bu avadanlığı almağa. Sağ olsun, məşğulluğa müraciət elədim. Onlar avadanlığı yəni ki, verdilər mənə. Mənim öz işim kəsimdir. Kəsirəm, pakovkalıyıram, verirəm orada. Orada gördüz yerdə, orada özləri öz işlərini görürlər. Özünə məşğulluq proqramı çərçivəsində aktivlərin verilməsi prosesi davam edir. Elə bu proseslə biz yerindəcə tanış olduq. Bu dəfə Xaçmaz rayonunun Sabirova kənd sakini Firuz Əskərova öz şəxsi təsərrüfatını qurmaq üçün iri buynuzlu mal qara təqdim edildi. ...2018-ci ildə televiziyadan işitdim bu proqram haqqında. Xaçmaz rayon məşğulluq idarəsində müraciət elədim. Bu il təlimlərdə iştirakladım, imtihanlardan uğurla keçdim. Hal-hazırda ki, başı neymənə təhvil verdilər. Razıyam, neylərə baxdım, xoşuma gəldi. Xaçmazda özünə məşğulluq proqramından yararlananlardan biri də Bayoba kənd sakini Pənah Arzumanovdur. Bir il bundan öncə ona verilən iki inəklə öz təsərrüfatını böyütməyə nail olub. 2018-ci ilin dekabrın 12-sində bu heyvanları verdim, malları verdim mənə. Dekabrın 12-sində. Tam razıyam, Allah canından sağ eləsin. Artırmaq niyyəti ilə götürdüm, süt də hal-hazırda süt sağıram hələsindən 6 litri. Şükür Allah, yaxşıdır. 4636 nəfərə artıq aktivlərlə təmin edilib. Və qeyd etmək istəyirəm ki, həmin şəxslərin 1747 nəfəri əlli olan vətəndaşlardır. 432 nəfər ünvanlı sosial yardım alan vətəndaşlardır, hansı ki hazırda onlar ünvanlı yardım alırlar. 203 nəfər şəhid ailəsidir, 1360 nəfər isə məcburi köçkündür. Qeyd edək ki, verilən aktivlərə 2 il müddətində 3 aydan 1 dövlət məşğulluq xidmətinin yerli orqanları tərəfindən baxış keçirilir. Aynur Əliyeva, Ceyhun Mustafayev, Lider TV, Sumqayıt, Xaçmaz.